Şimşek McQueen'e baxmısan? Yəni bu canavarı yığmışıq. Yaxşı ki BMW zadım yoxdur. Hər hansı bir divarı öpmüşdüm. F10 State 3 ola deyəm. Salam millət, videoma xoş gəlmisiniz. Mənim adım Rəsul Məmmədov. Hal-hazırda Xerox Arjik kanalındasınız. Maşın gördüyünüz kimi hazırdır. Düzəltdik. Başımıza çox oynaşdı yenə. Onu düzəltdik axır əvvəl. Hal-hazırda 1-2 dənə işləri var. Onları qutarandan sonra, ondan sonra tam hazır vəziyyətdə olacaq. Bu işim ki, maşında eləmək istədiyim dəyişikliklər var ki, məsələn bu gördüyünüz bu diskləri bunları çıxartmaq istəyirəm. Həqiqətən də gözümə çox heç yaraşmır da yəni də. Sonra bu nə olur? İşıq düşür, elə bir məsələ şey istəyirəm. Sonra dal stopları var, dal stoplarına bir dənə düzəliş eləyim. Maşın belə qıraqdan vid itməyib. Amma baxımlılıq istəyir. Sonra aşağısına istəyirəm bu hissələrinə dumanlar qoyaq. Ona hal-hazırda vaxtım yoxdur, başqa işlərim var. Ona görə. Amma belə maşın qıraqdan peçat kimi görsənə yəni heç odur. Bir də yarasa güzgü sağına, soluna belə və belə. Yarasa güzgü də qoyandan sonra hazır vəziyyətdə olacaq. Belə maşın da belə özü hal-hazırda qıraqdan. Maşın bayır tərəfdən o qədər böyük bir şeylər istəmir. Əsasən iç salonu bir balaca restavrasiya istəyir və bayırdakı bu disksidir, yan güzgüsüdür, yarasa güzgülərdir falandır, beşməkan. Amma başıma çox oyun gəldi bu düzəldəndə. Bilmirəm, mənim bəxtimdən də necə. Əlimi niyə atıramsa birinci dəfədən heç vaxt alınmadı. 101-ci dəfədən o düzəlir. Böyəcə bir şeyin fərqinə vardım ki, ikinci, üçüncü dəfədən sonra yəni maşını həqiqətən bu BMW deyil də. F10 State 3 ola deyəm. Çox yapışdırır axı. Stage 3 elədim. Hər şey dəyişdim. Katalizatoru, motorizatoru, kain filtrləri hamısını çıxartdım, nəticələdim. Bu mən gərək normal şəkildə sürüm. Mən bunu normal şəkildə sürmürəm deyə bəlkə də mənim başımı oynatır. İndi bilmirəm. Mən bunu konkret bir rallidəki kimi sürürəm. Bana polis gedir. Nəysə. Bəlkə də ona görədir. Bu oturanda elə bilirəm ki, plus 9 nəsə yüklənir də mənə. Yaxşı ki BMW zadım yoxdur. Mən ya hər hansı bir divarı öpmüşdüm. Onu ilə vəbşə nələr eləyərəm. O da bir sualdır. Ona görə zikr var olar. Kısaytı, ustalara getmişdik. Salam aleyküm. Ya brat, video çəkirəm. Allah, sizin. İsanı. İsa yox. Ardıdır. Çəkim canında. İsa satır. Mənim maşınımın da. Çollama pul vermişəm ona. Gəl o bir səfər, biz orada qalacaq. Şimşek McQueen'e baxmısan? Zarafatsız baxmısan? Multfilmdir. Yox. Gəlir şeydə pit stop. Bakışkalarını değişti. Bildin. Ağrısı ben maşın nerede olma? Ne bırak? Tez bazar. Ama nerede olmasa maşınımın vidi var. Ha? Azam verilir. Gedək, ürəyin harestiyi gedək. Mən inanıram ki artıq bəlkə də İsa maşına bir lazım idi. Burada olacağa çare yoxdur, mən sənə razıyam. Ölümdür. Ya bir sən nedir? Bir şey ki pulla həll olunursa, o problem deyil. Amma dalga eləməyəcək. Orasını yığdıq, burasını yığdıq. Ya bu canavarı yığmışıq. Ondan sıxın. Ondan sıxın. Keçirsən yolda maşından görsən. Belə. Görüşərik. Özünüzdən müğayət olun. Hələlik.
Yeniden düştüm, yeniden kalktım. Kaybedeceğim yoktu ve bu yüzden rahattım. Eskidi pantolon, onu çöpe attım. Pantolon bahaneydi, sigaramı yaktım. Yaktım, onu vuracaktım. Bir tribün kadar dolu kalabalık. Kaybedeceğim yoktu ve bu yüzden rahattım. Eskidi pantolon, onu çöpe attım. Pantolon bahaneydi, sigaramı yaktım. Yaktım, onu vuracaktım.